Goranboyda 2023-cü il Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar Goranboy rayon icra hakimiyyətinin tədbirlər planına uyğun olaraq Heydər Əliyev və Azərbaycanda Milli İntibah Dövrü mövzusunda elmi praktik konferans keçirildi. Konferansda icra başçısı Məhərrəm Quliyev, Milli Məclisin deputatları Ziyad Səmədzadə, Anar Məmmədov, Emin Hacıyev və Əl Abbas Salahzadə iştirak etdilər. Tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin rayon mərkəzində ucaldılmış abidəsini və Heydər Əliyev mərkəzini ziyarət etdilər. Sonra tədbir Olimpiya İdman kompleksinin aks salonunda davam etdirildi. Konferansdan öncə ümummilli liderin mənalı ömür yoluna və dövlət idarəçilik fəaliyyətinə həsr olunmuş rəsm və kitab sərgisi nümayiş etdirildi, video çat izlənildi. Dövlət təhlükəsizliyi orqanlarında fəaliyyət göstərən Heydər Əliyev 1949-50-ci illərdə SSR Dövlət Təhlükəsizliyi Komitəsinin Sankt-Peterburqdakı rəhbər kadrların hazırlığı məktəbində təhsil alır. 1957-ci ildə hazırda Bakı Dövlət Universitetində. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr etmişəm. Mən Azərbaycanlıyam. Özlərin dağçılır, bu millətin səhəri. Sənin adınla bağlı, bu xalqın hər zəfəri. Can, nə qədər bu millət var. Heydər xalqız deyəcək, xalq heydər söyləyəcək. Xoşsa qalam ki, ata vəziyyətini yerinə edin. Şuşanı azad edin. Bu böyük ələbədir. Şuşa bizimdir. Tədbirdə çıxış edən icra başçısı Məhərrəm Quliyev, deputatlar Ziyad Səmədzadə, Anar Məmmədov, Emin Hacıyev və rayon icra hakimiyyəti yanında İctimai Şuranın sədri Gündüz Hacıyev, ümummilli liderin öz xalqına həsr olunmuş mənalı ömür yolundan, fenomen şəxsiyyət və ümummilli lider kimi xilaskarlıq missiyasından, Azərbaycançılıq ideologiyasından və dövlət idarəçiliyi ənənələrindən, şəhid milli qəhrəman həyat yoldaşı Rübabə İsmailova isə ümummilli liderimizlə görüşü ilə bağlı unudulmaz xatirələrindən danışdılar. Sonda tədbir iştirakçıları ilə birgə xatirə şəkli çəkildi.